Seyyid Əli Sistani və Seyyid Əli Xamneyi. Bu iki şəxs müsəlman dünyasının ən nüfuzlu şəxslərindən hesab olunur. Qəzzada bir ildən artıq davam edən müharibə, Livanda başlayan hərbi əməliyyatlar davam etdiyi zamanda bu iki liderin hələ də niyə ümumi mübarizə üçün fətva vermədikləri sual doğurur. Buna nə mani olur? İslam dünyası Fələstin məsələsində üçə bölünüb. Bir qisim sadəcə səssizdir. Bir qisim nəinki səssiz qalır. Hətta müxtəlif istiqamətlərdə İsrailə dəstək verir. Üçüncü qisim var ki, kiçik sayda ölkələr, onlar Fələstinlərin yanında yer alır. Ona görə də Qəzzaya dəstək verməklə bağlı fətva və çağırışlarla yanaşı, xalqlararası miqyasda konfrans təşkil edilməlidir. Fətva İslam qaydaları ilə idarə olan dövlətlərdə dini liderin verdiyi hökmdür və zamana, şəraitə görə dəyişmir. Lakin fətvanı verən dini liderlər fərqlidir. Çünki siyasət və din toqquşur. İrandakı hakimiyyətə gələn qüvvələr dindən və təriqətdən siyasi alət olaraq istifadə etdiklərinə görə Nəcəflə qumarasında mühəzidiyyətlər yaranır. Nə Xamneyi, nə Ayatullah Sistani məsələ ilə bağlı fətva verməyib. İran Ali Baş Komandanı Ayatullah Seyyid Əli Xamneydir. Ona görə öz ölkəsinin vətəndaşlarını müharibəyə cəlb etmək onun haqqıdır. İsraillə Livan müharibəsində iştirakla bağlı Ayatullah Seyyid Əli Xamneyi əmir verə bilməz. Ayatullah Sistani də öz ölkəsinin vətəndaşlarının başqa ölkənin arasında gedən müharibələrdə iştirak etməsi ilə bağlı fətva vermək imkanı yoxdur. Bir ölkənin vətəndaşının başqa ölkənin arasında gedən müharibələrdə iştirak həmin ölkənin vətəndaşı üçün cinayət sayıla bilər. Tarixə baxdıqda 19-cu əsrin sonlarında İranda Ayətullah Mirzə Həsən Şirazinin Britaniya şirkətinə verilən tütün güzəşinə qarşı verdiyi fətva xalqı mübarizəyə qaldırmışdı. Oxşar hadisə İraqda da olub. 1920-ci ildə Britaniya müstəməkəçiliyinə qarşı inqilab zamanı Ayətullah Mirzə Məhəmməd Təqi Əş-Şirazi fətva verərək İraqlıları xarici işğalçılara qarşı cihada çağırmışdı. Bu da göstərir ki, yalnız öz ərazisində baş verən münaqişələr zamanı fətva keçərlidir. Qəzzada və Livanda baş verənlər İran və İraq ərazisində deyil. Üstəlik də dinlə bağlı təhlükələr yaratmır. Siyasi məqsədlərə hərbi əməliyyatlara nail olunmağa çalışılır. Müharibənin qarşısını almaq üçün isə reallığa əsaslanan planlı iş tələb olunur. Birləşmiş Millətlər Təşkilatında qətnamə qəbul edildi, ya dini liderlər tərəfindən fətva verildi. Ən əsası bunu necə düzgün həyata keçirəcəklərdir. Çünki biz BMT-nin qərarlarının sadəcə kağız olmasını istəmirik. Həmçinin dini liderlərin də bu mesajlarının sadəcə olaraq verilməsini istəmirik. Elə buna görə də fətvanın verilməsi şərt deyil. Onun bugünün reallıqlarında hansı nəticəni göstərəcəyi əsasdır ki, bu da görünmür. Çünki müharibələrdə, münaqişələrdə və ya onların bitirilməsində əsas rolu siyasi qərarlar verən dövlətlərin başçıları, ittifaqları oynayır. Ona görə də dinin siyasətdən ayrılması mühüm şərtdir.